Yatarsa attığın ox tuş gedər. Yatarsan bəxt yatanda. Şükür elə kafanda. Məzluma əl tutanda Allaha da xoş gedər. Yusuf söz dedin sən də. Hər məqamı gələndə. Namərd köç eyləyəndə arxası için daş gedər. Ulu tanrı mərdləri qorusun. Hər oxuyan bülbül olub gün seyrinə qala bilməz. Ürəklərə yol tapmayan ürəklərdə qala bilməz. Könül gülmək tahtəlalsız. Dərd bilənsiz, əhli halsız. Mərdin başı deyil, qalsız, dağ dumansız ola bilməz. Gəz özün tək, yaz özün tək. Özgəlikdən nəfsini çək. Uçmaq üçün qanad gərək, qarğa qartal ola bilməz. Məhəbbətdən yoxsa mayan, onda biraz gendə dayan. El ruhu ilə yoğrulmayan el sazını çala bilməz. Kuyruqlarda gəzməz kişi, yaba hürmək namərd işi. Qeyrət üstə köklənmişi, fil də kökdən sala bilməz. Qeyrət üstə köklənmişi, fil də kökdən sala bilməz. Növbəti təbrikləri səslə.